Azərbaycanın Sian şəhərində açılan ticarət evi ölkəmizin Çində fəaliyyət göstərən sayca 5-ci ticarət evidir. Çinli istehlakçılar artıq bundan sonra Made in Azərbaycan brendi altında istehsal olan məhsulları buradan əldə edə biləcəklər. Ticaret evinin açılış mərasimində bildirildi ki, kəmər və yol təşəbbüsü ticaret, nəqliyyat, mədəni mübadilə vasitəsilə Azərbaycan və Şansi vilayətini bir-birinə yaxınlaşdırıb. Açılışı baş tutan ticaret evinin fəaliyyətə başlaması da bunun bariz nümunəsidir. 600 kvadrat metr ərazisi olan ticaret evində Azərbaycanın zəngin mədəni irsinə, turizm potensialına, iqtisadi imkanlarına və sərmayə mühitinə aid materiallar nümayiş olunur. Bundan başqa ticaret evində Made in Azərbaycan brendi altında istehsal olunan çay məhsulları, müxtəlif kosmetik məhsullar, şərab və brendilər, nar şirələri və digər məhsullar Çinli istehlakçıların ixtiyarına verilir. Mən Azərbaycanı çox sevirəm. Düşünürəm ki, Azərbaycan məhsulları çox təbiidir. Şansidə ticaret evini açmaqda məqsədimiz Azərbaycanı, onun məhsullarını bu bölgəyə tanıtmaqdır. Azərbaycanın şərablarını və ölkənizi çox sevirəm. Tətildə istirahət üçün Bakıya getmək istəyirəm. Bu məhsulları görəndən sonra getmək marağım və həvəsim daha da artdı. Ticaret evlərinin fəaliyyəti Made in Azərbaycan brendi ilə istehsal olunan ixrac yönümlü və rəqabət qabiliyyətli məhsulların Çin bazarında daha çox tanıdılmasına, eləcə də Azərbaycan məhsullarının ixracının təşviqi və genişləndirilməsinə mühüm təsir göstərir. Qeyd edək ki, Azərbaycanın Çində ticaret evləri ilə yanaşı Şanxay, Harbin, Jinan və Uhanda 4 ticaret bölməsi, Urumçi və Şanxayda isə 3 Azərbaycan şərab evi var. Afaq Cəfərova, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu, Sian, Çin.